Bu ölkəni gör nə vəziyyətə qoydu. Nə nəvəsi? Və nəyə gözləyirsiniz? Biz burada deputatların görüşünə gəlmişik. Gəlməkdə məqsədimiz bu ölkədə baş verən hadisələri istəyirik ki, siz də canlı surətdə görsədəsiniz. Bu deputatlar otururlar orada, ancaq prezidentimizə düzgün məlumat verilməyibdi. Biz ana olaraq yığışmışıq ki, bura bu məlumatlar düzgün çatdırılsın. Bu iş təşkil olanda, aksiya olanda hamısının xəbəri olubdur. Yalnız onlar dubinkası, silahsız çıxıblar. Bu dəqiqə sağ tərəfdə hamını çəkin. Polislərin hamısının üstündə silahlar da var, dubinkalar da var. Özləri heç təsir göstərməyiblər. Gözləyiblər ki, həmin meydanda bu hadisə baş versin. Ondan sonra başlayıblar bundan fəaliyyətə. Mən bunların şərəfsizliklərindən danışmaq istəyirəm. Biz analar etiraz olaraq çıxmışıq. Ona görə ki, bizim uşaqlarımıza işgəncə verilib. Mən Əliyev Bəkrəmin anasıyam. Mənim oğluma 15 il iş veriblər. Burada bir qeyrətsiz, vicdansız Samir Bayramov var. Nizami rayon polis idarəsinin baş patrol xidmətinin rəis mavinidir. Bu insan mənim oğlumun əli qandallı oğluma işgəncə veribdi. Hansı şəkildə? Bu insan oturub əli qandallı, bu da əlindəki əsa ilə hansı ki Rəşad bunu yüngül formada xəsarət yetirib. Əlində əsa, bu adam gəlib mənim oğlumun başına həmin əsa ilə vurub. Ondan sonra mənim oğlum ağrıdan dözə bilməyəndə əlini yuxarı qaldırıb başlayıb sağ qoluna əsa ilə işgəncələr verməyəmə. Həmin vəziyyətdə mənim oğlum başı bir neçə yerdən şişibdir, sağ qolu çiynindən əlinin ucuna kimi şişibdir. Bunu mən dəfələrlə vurduğum telegramalarda, məktubda bildirmişəm ki, qoy prezidentimiz bunu bilsin, nəzarət yetirsin. Mən bir ana kimi xahiş edirəm ki, bu anaları qəbul eləsin, bizim sözümüzə inansınlar. Bu uşaqlar terrorist deyil, radikal dini qrup deyil, heç bir şey deyil. Şəxsən mənim oğlum Rusiyada yaşayan adam idi. 3 aydan bir Kranitsa keçməkdən ötürü gəlib, təsadüfən oradan keçir ki, taksiyə minsin, gəlsin. Samir Bayramovla qarşı-qarşıya gəlibdi. Samir Bayramov onu itəliyib, bu dəqiqə balaca bir 5 yaşında uşağa da bir söz desən adamın üzünə qayıdır. Əlinə yüngül var itəliyib, geri elifdi, çıxıb gedibdi. Heç hadisədə axıra kimi kamerada heç mənim oğlum da yoxdur. Amma buna baxmayaraq şərəfsizcə... Bizim bura yığışmaqda məqsədimiz odur ki, deputatlar bizi qəbul eləsin. Deputatlar elə bir insanlardılar ki, onlar deputat seçilməmiş. Cəmaatın gedirlər evinə, zidaniyasının qabağına, 5 manat pul verirlər, siqaret paylayırlar, yalvarırlar. Bəli, yalvararaq, seçilənə kimi yalvararaq özlərini. Ki bunlar deputat seçilir. Bunlar deputat seçiləndən sonra... Bizim uşaqlarımızı azad etsinlər. Bunlar deputat seçiləndən sonra heç kəsi qəbul eləmirlər. Gəncənin 4 dənə deputatı var. 1 il 7 aydır. 1 il 7 aydır bizim başımıza bu hadisə gəlib. Bu deputatların heç biri bizi qəbul eləmir. Biz Milli Məclislərdə dəfələrlə olmuşuq. Ancaq bizi qəbul eləmirlər. Deputatsız, oturubsuz orada, prezidentə düzgün məlumat çatdırın. Bu məmurlar düzgün məlumatı çatdırmırlar. Çünki onlara xeyir eləmir. Çünki bu məmurların özlərinin birbaşa bu işdə əli var. Ona görə demirlər. Gəncə hadisələri qurama bir işdir. Bu hadisələrdə birbaşa deputatlar günahkardır. Həsənov Füzuli Bəhramoğlu, Həsənov Arazın atası. 4 il 1 ay iş veriblər, heç bir saxta ittihamla. Deməli, bu hadisələri mən günahlandırıram, birbaşa deputatlarla əlaqələndirirəm. Deməli, deputatlarımız doğrudan da xalqın səsini Milli Məclisdə təmsil eləsəydilər, Elmar Vəliyevin cinayətlərini vaxtında prezidentə Milli Məclisdə məruz eləyərdilər. Deyərdilər ki, Elmar Vəliyev xalqı təhqir eləyir, dinimizi təhqir eləyir, ayrılmış vəsaiti talan eləyir, dindarları təhqir eləyir, xalqı təhqir eləyir, aşağılayır. Bütün iş adamlarını cəlb eləyibdir bu ictimai, bu şəhərdə aparan abadlıq işlərinə. Hamısını kreditə salıb, müflis eləyib. Bunları vaxtında deputatlarımız prezidentimizə məruz eləsəydilər. Elmar Vəliyev vaxtında işindən azad olsaydı, bu Gəncə hadisəsi baş verməzdi. Bugün Naqif Hacıyev gedir Aşbada, məruz eləyir ki, Gəncə hadisələri terrordur. Terror kütləvi ixtişaşa deyilir. Kütləvi haradasa, kütləvi qırğına deyilir. Haradasa partlayış olarsa bunu terror adlandırmaq olar. Silahlı müqavimət göstərərsə bu terror adlandırmaq olar. Sadəcə aksiyada iştirak eləyən gəncəllərin hamısını terror adlandırır. Bunlar əli yalın çıxıb nə terror eləyə bilərdilər. Polislər bunlara hücum eləyir. Dünkanla bunları qovurlar, hamısı qaçırlar, hamısı cavan uşaqlar. Terror belə baş verir, bunları terror adlandırırlar. Deməli, belə ilkin burada bu saxtalıq buradan baş verir ki, Naqif Hacıyev kimi deputatlarımız xalqın əleyhinə danışırlar. Gedirlər, səhv məlumatlar çatdırırlar və Gəncədə bu hadisələr baş verir, bu hadisələr baş verir. Bizim bura yığılmaqda. Niyə içəri buraxmırlar sizi? Onlar xalqdan qorxurlar, həqiqətləri bir eşitmək istəmirlər. Gedirlər, xəlvət görüşlər keçirirlər, 5 maaş kiməsə verirlər, özlərini təriflədirlər, efirə buraxırlar.
Çıxsınlar qorxumun qabağına, bu icra hökumətinin qabağına. Xalqın səsini eşitsinlər, xalqın sözünü eşitsinlər. Prezidentimiz dəfələrlə deyir ki, jurnalistlər mənim dostumdur. Jurnalistlərdən məlumat alıram. Onları jurnalistlərdən niyə qaçırlar? Niyə qoymurlar ki, xalq sözünü desin? Prezidentimiz xalqın ictimai dəstək istəyir. Niyə qoymurlar ki, həqiqətlər prezidentimizə çatdırılsın? Ona görə ki, onun özlərinin əli var. Deməli, bu hamısı birləşmiş, hamısı bir quldur dəstədi idarə edirlər. Məhkəmələr saxta qərarlar qəbul edirlər. Ona görə də ölkədə ədalətsizlik, qanunsuzluq dəfələrlə hər gün küçələrdə aksiya baş verir. Bu səbəbdən də bura toplaşmışıq ki, indi bizi qəbul eləsinlər, biz haqq səsimizi deyək və bu çəkilişlə vasitəsindən prezidentimizə çatdıraq. Konkret olaraq sizin tələbiniz millət vəkilləri. Bəli, millət vəkilləri xalq yolçuları seçməyib və seçki də saxtalaşdırılır. Xalqın səsini deyən deputatımız yoxdur. Biz istəyirik ki, xalqın səsini deyən deputat seçilsin Gəncədə. Naqib Həmzəyev, biz dəfələrlə Naqib Həmzəyevin qəbulunda olmuşuq. Mən Əliyev Həsənov Ruslan Rizvanoğlu valideyniyəm. Bu dəfələrlə gəlmişik, bura bizi qəbul eləyiblər. Hər səfər gələndə bir dəfə Naqib qəbul elədi. Dedim, mən özüm həmin hadisə vaxtı, dedim, mən özüm burada olmuşam, meydanda olmuşam. Meydanda, həmin meydanda iştirak edən uşaqlar, bu həbs olunan uşaqların heç biri olmayıb ki, hadisə vaxtı. Hadisə vaxtı heç biri olmayıbdı. Bunlar gələn oradan buradan idi, rayonların uşaqları idi, Çəkəndin uşaqları idi, avtobuslardan gəlib meydana tökülmüşdülər. İkincisi də ki, onu deyim ki, Naqib Həmzəyevin dəfələrlə qəbuluna gəlmişik, bizi dəfələrlə qəbul eləmirlər ki, yoxdur, xaricdədir. Elə bunların günü xaricdə keçirsə, mən Gəncənin işinlə kim maraqlanmalıdır? Nəyə görə bunlar deputat seçilir? Gedib burada deyir ki, bu gəncə uşaqlarının heç birinin əli yoxdur. Gedir Avropa Şurasında deyir ki, gəncələrin mənim seçməyə ehtiyacı yoxdur, onsuz da mən seçilmişəm. Bu sözü deyirsə də, onda nə, gəncə deputatı nəyə görə olmalıdır bu adam? Bütün gəncə cəmaat heç onu istəmir də. Lazım deyil bizə belə deputat. Gəncənin deputatı Gəncənin qaydasına qalmalıdır, Gəncənin cəmatını qəbul eləməlidir, hamının işi ilə maraqlanmalıdır. Gəncəni pisləyən adam, Gəncənin cəmatına ehtiyac olmayan adam Gəncənin deputatı da ola bilməz. Geçsin onu, kim seçir oranı da deputat olsun. Gəncəlilər heç biri sevmir Naqifi. Çünki Naqif düzgün aparmır. Xahiş ediyoruz, təqdim edin. Mən Əliyev Aybəniz Həsən gedirəm. Həsən gedirəm. Bizim tələbimdən tələbim odur ki, deputatlar, deputat seçilirsə də Gəncənin deputatı Gəncənin işlərlə maraqlanmalıdır. Gəncənin bütün valideynlərini qəbul eləməlidir. 5 nəfər qəbul eləməlidir. Razılaşırsınız? Verilərsiniz 5 nəfər gəlsin. Xalqdan gizlənir deputatlar. Xalqdan qaçır deputatlar. Həqiqətləri bilmək istəmirlər. Həqiqətdən qorxurlar, ona görə 5 nəfər qəbul elətdirirlər. Bizi qəbul eləmirlər, saat ondan burada durmuşuq. Deputatlar girib otağa, polisləri tökürlər bura, bizi mühasirəyə aldırıqlar. Niyə? Səbəb nədir? Biz quldururuq, yoxsa biz, nə bilim, cinayətkarıq, biz yoxsa nəyik burada biz qəbul eləmirlər? Niyə biz o iki polisi qətlə getiriləndə meydanda bu boyda polisi töhmürdülər? Biz də onu tələb edirik, biz haqq ədalət istəyirik, biz deyirik qanunla baxsınlar bu uşaqların işinə. Bizim uşaqlarımız günahsızkən günahkar oldular. Bizim 100 dənə, əgər 100 dənə bu gənc o polislərə xətər yetirdi, xəncər vurdu, bir nəfər vurmuşdu xəncəri. Onu da həbs elədilər, sonra da öldürdülər. Öldürməyərdilər, o da özü etiraf eləyərdi. Mən kimlə gəlmişəm, kimlə getmişəm, kimlə yaxınam, kim kimə salam verdi, deməli, kim kim istəmədi, burada adı verildi, hamısı həbs olundu. Niyə? Gəncənin çörəyini yedilər, gəncənin suyunu içdilər. Bu məmurlar, bu polislər gəncəyə qan uddurdular. Türmə kişi üçündür. O qədər işgəncə verdilər ki bizim balalarımıza. O işgəncə verənlərin bir gün özləri işgəncə görəcəklər inşallah. Allah göydən baxır. Cavanlarımızı 100 dənə cavanı həbsə atmaq nə deməkdir? Biz indi gəlmişik, bizim tələbimiz odur ki, prezidentliyin deputatlığa namizədlərlə görüşək. Naqib Həmzəyevin Facebook paylaşımı mən oxudum özüm. Orada yazır ki, mən gəncələrin səsinə ehtiyacım yoxdur. Gəncələr heç mənə səs verməsin. Mən onsuz da seçilmişəm, Milli Məclisdə oturmuşam. Mənim arxamda deyir, qabaqlar Elmar Vəliyev dururdu, indi Əli Əhmədov durur, qohumum. Mən seçilmişəm. Qoy görə indi Naqib Həmzəyev, görə seçiləşsənmi, bu gəncə xalqı sənə səs verəcək. Əgər doğru düzgün səs verilərsə də, sən heç vaxt seçilə bilməzsən. Sən Milli Məclisdə otura bilməzsən. Çünki Aşbada müzakirə, ayın 30-unda Aşbada müzakirə vaxtı. Deməli, Sunna xanım orada Azərbaycanda olan siyasi məhbusların
siyasını təqdim elədi. Həmin qətnaməni qəbul elədi. Orada bizim gəncə hadisələri ilə əlaqədar tutulan, həbs olunan uşaqlarımızın hamısı siyasi məhbus adı qazandı. O qətnaməni Sunna xanım çıxış eləyəndə Naqif Həmzəyev, Səməd Seyidov, bir də bir qadın var idi, Sevinç Bilməmnəyeva. Biz canfəşanlığı elədilər ki, yox, Azərbaycanda siyasi məhbus yoxdur. Niyə yoxdur? Başdan ayağa hər gün Azərbaycanda tutqu var, həbs var. Hamısı siyasi məhbus deyilir. Jurnalistlər tutulur, günahsız yerə balalarımız tutulur. Siyasi məhbus deyilir bunlar. Bu polislər hamısı çəkiliş olan kimi çəkildilər qırağa. Niyə çəkilirsiniz? Gəlin siz də valideynlərin arxasında durun. Qoy hamı görsün. Qoy bütün dünya bilsin ki, siz hansı əmələ qulluq edirsiniz. Əgər Gəncə hadisələri olmamışdan qabaq hər bir kəs öz vəzifə borcunu yerinə getirsəydi layiqincə Gəncə hadisələri olmazdı. Gəncə hadisələri əvvəlcədən ssenari ilə hazırlanmış qurama bir iş idi. Bizim balalarımızı həbs elədilər, bizim balalarımıza işgəncə verdilər. Mən belə başa düşürəm ki, bizim balalarımıza, o həbs olunan uşaqlara işgəncə verənlərin qanı ayrı qandır. Azərbaycan qanı daşıyan bir Azərbaycan vətəndaşı, Gəncədə yaşayan bir vətəndaş, polis əməkdaşı və rəis, müavin, onlar heç vaxt o uşaqlara işgəncə verməzdilər o dərəcədə. Mən bunu demək istəyirəm. İndi də tələbimiz bunu kənarda olan. Şehzadə Zemfira, Şehzadə Oxtay xanım. Burdadır şey. Azərbaycanda olan siyasi qəbul eləmək. Niyə xalqdan gizlənirlər? Niyə qaçırlar xalqdan? Deputatlar nə üçündür? Xalq əgər onları seçir. Deputatlar nə səbəbə bizi qəbul eləmir? Bizdən görüş keçirmək istəmir. Çünki üzləri yoxdur. Həqiqətdən qorxurlar. Gizlənirlər. Hamısının bəlasını verir. Amin. Biz tələb edirik. Bizim uşaqlarımızı azad eləsinlər. Deputatlar düzgün məlumat versin. Seçiciləriniz çıxsın valideynlərin qarşısına, vətəndaşların qarşısına. 5 nəfər yox, hamını qəbul eləməlidir. Bu qədər anaların hamısı içəri keçir. İçəri qoymurlarsa, qardaşım. Bizim silahımız yox, topumuz yox, tüfəngimiz yox. Bizi içəri buraxmırlarsa. Biz deputatlar niyə qəbul eləmir ki sözümüzü deyək? Niyə gidənlər o xalqın deputatıdır? Xalq seçir onları. Prezident ictimai dəstək istəyir. Biz bunların öhdəsindən gəlməsək, ölkədə daha çox aksiyalar baş verər. Biz prezidentimizə hamımız dəstək istəyir. Əgər bizi qəbul eləmirlərsə, deputatlar özləri çıxsın burada, hamısı sözümüzü deyək. Hamısı bəri çıxsın sözümüzü deyək. Həsənova Aidə Lətif qızı xalqın qarşısına çıxmalıdır. Bunlar namizədlər. Mən burdan prezidentimizə mesaj göndərirəm. Möhtərəm İlham Əliyev, parlamenti dağıtdınız o yüzdən ki, heç bir deputatlar qani eləmirdi bu Azərbaycanı. Yenidən həmin deputatlar namizədliklərini verirlər. Çox xahiş edirik. Onlar xalqa yararlı deyillər. Onlar xalqın səsini eşitmirlər. Onlar biz valideynlərin, bütün gəncə xalqını heç birimiz onu tanımadıq. Dördünü də tanımadıq. Onların mandatlığını nədir burada təkrar edirsiniz? Biz bu deputatları tanımırıq. Nədir seçilib bu deputatlar? Xalq tanımır bu deputatları. Möhtərəm prezidentə mesajımız var. Olmaz da bu qapıda olmaz. Niyə? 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 Boy, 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 boy. Çatır. Gözdür üç nəfərə. Sınırı buna görə keçirtmişsən. Sizin ixtiyarınız yoxdur xalqın təqdirini. Təqdir eləmək ixtiyarınız yoxdur. Zalma, zala zalsın. Eləyirsiniz, belələri eləyin.
qalçaqlar. Kişilərimiz var. Durub bir nəfər sözümüz demişik də. Niyə eləmir ki? Topumuz yox, tüfəngimiz yox. Nə deyir ki, nədir? Deyir ki, var qəbul edir. Nə deyir ki, nədir? Bir nəfər. Nəyə görə şəhər? Nə saxdan gizlənirlər? Nəyə görə şəhər olmalı? Onun dərdini bu bizə bir Ona görə, ona görə prezidentə qanunu çatdırılıb. Ona görə üç nəfər sənə deyirik. Üç nəfər. Qabul, rəqibəni gözləyir. Üç nəfər, heç kəs. Hey, buradan uzaqlaş. Buradan uzaqlaş. Biz gəlmişik. Hökumətin prezidentin qabağına uzaqlaşırlar. Bura, bura sənin üçün dedikodu yeridir. Dedikodu yeridir. Xalqın bura. Eşitdim Azərbaycanın xalqın, yeni Azərbaycanın. Sənə xəbərdarlıq edirəm. Qanunu pozursan. Mən qanunu pozmuram. Yerə qanunu pozursan. Sən icazə vermişsən. Sən nə görəcəksən? Mən Ehsan müəllimə zəng edirəm. Kim idi deyə mənim telefonumu alsın. Qardaşım, mən Ehsan müəllimə zəng edəcəm dəqiqə. Sağ center. Sən düz deyirsən bizə. Gələcəm mən Ehsan ilə danışım Daxili İşlər Naziri.